بسم الله الرحمن الرحيم، الحمد لله مصليا على محمد وآله ومن تلا وبعده. السلام عليكم ورحمة الله وبركاته. أعزائي المسلمين kardeşlerimiz. الله عز وجل'nin inayetiyle bugün bir selefi ilim talebesinin, yani yaşça bizden büyük olduğu için ona emi diyerek hitap edeceğiz. Yaşça bizden büyüktü. Adını çekmeye ihtiyaç hissedemem çünkü o bize bir cevap verip o cavabda bizim adımızı çəkməyib, biz də ona görə onun adını çəkməyə ehtiyac hiss eləmirik. Yəni, video başlığı belədir ki, İbn Teymiyyəni, rəhmətullah aleyhi, tənqid edənlərə cavab. Yəni, güya ki, biz İbn Teymiyyəni bəzi mövzularda tənqid etmişik və bu əmimiz də bizə cavab olaraq video hazırlayıb. Bunu qeyd edək ki, İbn Teymiyyəni tənqid etməyə qalsa, biz İbn Teymiyyəni əqidə mövzularında tənqid edərik. Çünki İbn Teymiyyənin əqidəvi mövzularda bizim üzərində olduğumuz əqidəvi məsələlərə qarşı böyük ixtilaflar var. Yəni, tənqid olması yeri olsa, biz əqidəvi mövzularda İbn Teymiyyə rəhmətullah aleyhi tənqid edərik. Lakin onun haqqında paylaşdığımız bəzi fıqqı mövzular, onun etdiyi bəzi bidət-i həsənələr bizə görə xata deyil. Aydındır? Bizə görə xata deyil. Lakin sizlərə görə xatadır. Biz İbn Teymiyyənin indi nəqilə keçəcəyik, bu əmimizin bizə niyə rəddiyə verdiyini də qısaca açıqlayacaq. Əslində, bu mövzular bizə görə xəta deyil və günah da deyil. Bu, İbn Teymiyyə rəhmətullah aleyh tərəfindən irəli sürünən bəzi bidət-i həsənə görüşlərdir. Düzdür, İbn Teymiyyə bidət-i həsənəni qəbul etməyən alimlərdən sayılsa da, lakin əməl olaraq, feil olaraq bu hərəkətləri etmişdir. Digər mövzumuz isə, biz keçən səbəbi nəqil paylaşmışdıq, o nəqildə qeyd etmişdik ki, İbn Teymiyyə rəhmətullah aleyh özü qeyd edir ki, mən bəzən məhcurə, yəni tərk olunmuş məhcidlərə gedərdim və bizim dəməşqli şeyximiz də bizə qeyd etmişdi ki, bu məhcidlərə əsasən sufilər gedərmiş. Yəni o dəməşqin, Suriyanın şəhəri olan böyük dəməşqin sufiləri o cür məhcidlərə gedərmiş. Və İbn Teymiyyə deyir ki, mən bu məhcidlərə gedərdim və Allaha dua edərdim. Bəzən, yəni, bəzən deməyək, İbn Teymiyyə nəqlində qeyd edir ki, üzümü torpağa sürtər, sonra dua edərdim ki, ey İbrahimin müəllimi, mənə fəhim ver. Bu yazını paylaşmışdıq və bu yazını dediyimiz bu sələfi elm tələbəsi olan əmimizə atmışdılar. Əmimiz də ilk öncə bunu inkar etmişdi. Yəni, İbn Teymiyyənin belə sözünün olmadığını demişdi. Daha sonra digər bir səs atmışdıq ona. O səsində də qeyd etmişdi ki, əslində, bu səhv tərcümə olunub. Lakin bizə rəddiyə verdiyi videosunda da qeyd edir ki, bəli, bu düz tərcümə olunub. Yəni, İbn Teymiyyə bunu edərdi, özü də iqrar eləyir. Və mən indi onun bəzi xatalarını da, yəni etdiyi xataları da sizə çatdıracam. Və qeyd edir ki, bəli, İbn Teymiyyə bu hərəkət edərdi, lakin İbn Teymiyyə xata edibdi. Bunu qeyd edək ki, İbn Teymiyyə sizə görə xata edibdi. Bizə görə bu məsələdə İbn Teymiyyə xata etmibdi. Çünki burada xata edəcək bir şey yoxdur. Və bizim bu sələfi əmimiz bu məsələdən 20 dəqiqəlik bəzi mövzulara toxunaraq bizim bəzi görüşlərə deyə eləyib və məzhəblərin mütəassib olduğunu qeyd edir. Yəni, insanlar bəzən mütəassib olurlar məzhəblərdə və çox təəssüfkeşlik edərək məzhəbləri təqrid edirlər. Belə görüş ortaya atmaq istəyir. Lakin bu əmimizin biz bu qədərdə üsulsuz olduğunu bilmirdik. Və o dərsinin 20 dəqiqəlik dərsinin 5 dəqiqəsində mən şəxsən, mən çox da böyük bir yəni, alim deyiləm, elm tələbəsi deyiləm. Lakin mən şəxsən 13 dənə 5 dəqiqəsində 13 dənə səhv tutdum. Aydın, mən səhv tutmaq üçün əstağfurullah dinləməmişdim o videonu. Lakin bu əmimiz bu 5 dəqiqə, hələ bu 20 dəqiqəliyin 5 dəqiqəsində 13 dənə belə adicə elmi üsulla səhvlər buraxmışdı. Və o səhvlərdən, o videosundan qeyd edək. Məsələ, əmimiz deyir ki, qeyd edir ki, Əbu Hənifə rəhiməhullah deyir ki, mənim sözüm, yəni biz ilk öncə Quranı alarıq, sonra sünnədən alarıq, daha sonra sahabənin sözünü alarıq, daha sonra nə deyir Əbu Hənifə rəhiməhullah? Daha sonra qeyd edir ki, əgər sahabənin sözünü tapmasaq, içtihad edərik. Əmimiz Əbu Hənifədən bunu nəql edir. Və əmimizin bu videonun digər səhifəsində qeyd edir ki, İbn Teymiyyənin bu sözü öz kitablarında yoxdur.
Bunu tələbələri İbnül Hadi öz mənəqibində, Şeyx Hüsam İbn Teymiyə yazdığı mənəqibində, yəni bu adla yazdığı mənəqibdə qeyd edir. Deyir ki, İbn Teymiyə bu öz kitablarında yoxdur. Bunu tələbələri və o nəql edir. Əslində, bu Əbu Hənifədən nəql elədiyi sözü də Əbu Hənifənin öz kitablarında yoxdur. Əbu Hənifənin öz kitablarında Əbu Hənifənin bu sözü yoxdur. Bunu da Əbu Hənifənin tələbələri nəql edib. Əgər Əbu Hənifənin bu sözünü qəbul edirsinizsə tələbələrindən, avtomatik olaraq İbn Teymiyədən də qəbul etməlisiniz. Yox, İbn Teymiyədən qəbul etmirsiniz, lakin Əbu Hənifədən qəbul edirsinizsə, bu üsulsuzluqdur. Birinci, Əbu Hənifə sözündə sahabələrdən alarıq demir. Sahabələrin görüşünə baxarıq və seçərik. Məsələn, Əbu Hənifə rəhiməhullaha görə sahabələr ixtilaf etdikdə öz üsulu vardı. Məsələn, Əbu Hənifənin üsuluna görə fəqih sahabənin sözü digər sahabənin sözündən daha üstündür. Yəni, Əbu Hənifə bütün sahabələrin görüşünü almış. Və əmir də bizə elə çatdırır ki, sanki sahabələr heç ixtilaf etməyiblər. Əslində, məzhəblərin ixtilafları bu sahabələrdən dolayıdır. Əmi qeyd edir ki, sanki əmi insanları elə çatdırmaq istəyir ki, sanki sahabələr heç ixtilaf etməyiblər, sahabələr hamısı yetkil bir rəydə olublar. Biz yenə qeyd edirik ki, bu dörd məzhəbin, əhlüsünnə və cəmaatın həqiqi məzhəblərinin ixtilafı əslində sahabələrdən qaynaqlanan bir ixtilafdır. Və bundan əlavə irəli gedərək deyirik ki, bu əslində Qurandan qaynaqlanan bir ixtilafdır. Quranda Allah Taala müsəlmanların ixtilaf etməyini istəyir. Və bunu iddia edirik. İddia olaraq, cavab olaraq Quran-Kərimdə çox ayətlər var. Onlardan sadəcə hər zaman çatdırdığımız ayəti sizə qeyd edək ki, hər kəsin bildiyi ayəti sizə qeyd edək ki, onu da bilin ki, yəni bu ixtilaflar əslində məzhəblərin ixtilafı rəhmətdir. Aydın da məzhəblərin ixtilafı təəssübkeşlik və kimlərəsə rəddiyə vermək, özünü haqq görüb, öbürünü batil görmək deyil. Siz səhv çatdırırsınız, yəni sizin təbliğatınız səhvdir. Məzhəblərin ixtilafı heç vaxt görmərik ki, məzhəbin böyük alimləri bir-birinə desinlər ki, sən batilsən, sən bidətçisən və ya biz haqqıq. Allah Taala məsələn Quran-ı Kərimdə dəstəmaz arasında buyurur ki, Bismillahirrahmanirrahim. Ya eyyuhəlləzina əmənu, izə qumtum ilə salati, fəqsilu vücuhəkum və əydiyəkum ilə marafiq, və məsəhu bi rüusikum və ərcüləkum. Ey iman edənlər, namaza qalxdığınız zaman, yəni dəstəmaz ayəti, mənim əsas başa salacağım mövzu, başın məshidir. Yəni dəstəmaz ayəti hər kəsə məlumdur. Başın məshi mövzusunda, indi əmimiz burada İmam Şafinin içtihadda xata elədiyini də qeyd edir dərsdə, qadına toxunmaq məsələsində ki, İmam Şafi xata elibdir, təəssübkeşlik eləyib, İmam Şafi təqid etmək lazım deyil. Xeyr, əziz əmi, yəni bu haqdır, İmam Şafinin verdiyi içtihad haqdır və onu təqid eləyən böyük Şafi alimlər də hər zaman İmam Şafinin bu görüşünü dəstəkləmişdirlər. Biz deyirik ki, qadına toxunmaq dəstəmazı pozur məsələsi də haqdır, pozmur məsələsi də haqdır. Lakin siz elə bir üsul gətirmişsiniz ki, belə deyim də, bu Albani müəllimin üsuludur. Siz əslində özünüzü sələfə nisbət edirsiniz, xalqa özünüzü sələfə nisbət edir kimi göstərir. Lakin sizin mən %100 deyə bilərik ki, sələfdən xəbəriniz yoxdur. Yəni bu təbliğatın əslində sələf mənhəcindən, metodundan xəbəri yoxdur əslində. Bu Albaninin görüşləridir, siz bu Azərbaycanda gözəl qardaşlarımıza təbliğ edirsiniz. Yəni, yenə qeyd edirik, siz də bizim müsəlman qardaşmışsınız, bizim sizdə bir düşmənçiliyimiz yoxdur. Lakin təbliğ elədiyiniz metod sələfin metodu deyil. Siz sələfin fəhmi dedikdə, yenə qeyd edirik ki, Albaninin fəhmini qəsd edirsiniz. Aydında sizin fəhminiz, yəni o sələfin fəhmi, Albani müəllimin yəni fəhmidir. Albani müəllim hədisləri necə başa düşübsə, hədisləri necə şərh veribsə, siz də o şəkildə şərh verirsiniz. Əslində, dörd imamın, yəni əsl əhlüsünnə və cəmaatın yolunu tərk etmişsiniz, bir kənara qoymuşsunuz. Albani müəllim, İbn Hüseyn müəllim və İbn Baz müəllim kimi müasir alimləri özünüzə referans alaraq insanları onların yoluna çəkirsiniz. Biz də qeyd edirik ki, əgər sələf adında iştirak ediriksə, əgər sələfə özümüzü nisbət ediriksə, mütləq şəkildə dörd imama özümüzü çağırmalıyıq. Zətən dörd imama getsək, aydın məsələdir ki, sahabiyə getmiş olacaq. Və mövzumuza qayıdaq, çox mövzundan uzaqlaşmayaq. Ayətdə Allah Taala buyurur ki, وَمْسَحُوا بِرُؤُسِكُمْ Yəni, bu ayətdə ümmət ixtilaf elibdir. Hənəfilər deyib ki, hənəf uləması, burada məs, yəni məs ilsaqdır. Nədir? Başın dörddə biridir. Başın dörddə birini məs edərsənsə, nə olar? Bu yerinə keçər. Bu
B, yəni orada biruusikum, oradakı B hərfi cənni ilsaq mənasında alıblar. Şafirlər deyib ki, yox, buradakı təbaid mənasındadır. Yəni, başının bir hissəsini, bir neçə tükünü belə məhz eləsən, fərz məhz yerinə keçər. Maliki və Həmbəllər o hərfi cəri ziyadə olaraq alıblar. Yəni, ikisi də əslində başın tam olaraq məhz olmasını qeyd ediblər. İndi burada ortaya bir möhtəşəm bir sual çıxır. Allah subhanahu və teala bu ayədə B hərfinin ərəb dilində bu mənalara gəldiyini bilirdimi, bilmirdimi? Əlbəttə ki, bilirdi. Əlbəttə ki, bilirdi. Və Allah Taala ikinci sualımız ortaya gəlir ki, Allah Taala orada əmr edə bilərdimi başınızı ya dörddə birini məhs edin, ya tam məhs edin, ya da bir qismini məhs eləsəniz keçərlidir. Bilirdim, bunu edə bilərdimi? Edə bilərdi. Lakin Allah Taala müştərək bir kəlmə gətirdi. Müştərək bir kəlmədə də fəqirlər ixtilaf ediblər və ortaya bir hökum qoyublar. İndi kim qalxıb deyə bilər ki, bunlardan biri bir racih görüşdür, digərləri sizin qaydanıza görə mərcuh görüşdür. Bunu ümmətdən heç kim deməyib, hansı ki, Albani müəllimin dönəminə kimi. Daha sonra Albani müəllim özü bir sistem düzəldərək, sistemlə öz yəni elminə və mənhəcinə görə görüşlər ortaya qoyub və siz də o görüşləri alaraq insanlara sələfin yolu olaraq təqdim edirsiniz. Demək ki, bu ümmətin ixtilafı haqqdır. Ədində, əlhamdə, bunların dördü də hər zaman ixtilaf etsələr də biz deyirik ki, dördü də haqqdır. Ya ona görə bu ümmətin ixtilafını, necə deyərlər, kənara atmaq lazım deyil. Digər məsələ isə müəllim, yəni əmimiz burada qeyd edir ki, burada bir iki qeyd eləmişdim, yəni onlar haqqında da açıqdım. Yəni, əsas əmimiz, çünki çoxu boynunu almır, İbn Teymiyyəni xatta etdi. Mən bugün bir çıxıb ortaya bir sual versəm ki, sizə görə İbn Teymiyyə rəhmətullah aleyh əqidədə xəta edibmi heç? Mən belə bir sual ünvanlasam, sizə görə İbn Teymiyyənin əqidə mövzularında bir xətası varmı? Bir cavab gələ bilərmi? Zənnimcə cavab verməzsiniz ki, xətası var. Amma digər böyük alimlərə sizin təbliğatınız Murciə damğasını belə vurdu. Yəni, böyük imam, İmam Əbu Hanifə rəhməhullah, ilk başlarda sizin çoxunuz Murciə etiqadında deyirdiniz. Yəni, Əbu Hanifənin ekoluna Murciya damğasını vurmuşdunuz. Lakin sual sorsaq ki, məsələn, İbn Teymiyyə rəhmətullah aleyhə görə yəni əqidə mövzusunda bir xata edibmi, ona bir cavab verərsiniz. Biz əlimizə kimsə çıxıb deməz ki, bu mövzuda xata edibdir. Lakin əmimiz, əlhamdə, deyir ki, bu mövzuda xata edib. Yəni, əmimizə görə xata edib, amma bizə görə İbn Teymiyyə bu mövzuda xata eləmib. Əmi əslində bu dərsində özünü tənqid eləməlidir. Bizi yox, çünki biz İbn Teymiyyə bu mövzularda tənqid etmirik. Digər məsələ isə əmi orada Əbu Hüreyrədən bir hədis nəql eləyir. Əbu Hüreyrə dəstəmaz alarkən əzalarını biraz yuxarıdan yuyardı. Yəni, ayaqlarını biraz yuxarıdan, qollarını biraz yuxarıdan. Və əmi deyir ki, sahabələr, rıdvanullah aleyhim, Əbu Hüreyrəyə bu məsələdə qarşı çıxıblar, bu məsələdə onun görüşünü qəbul ediblər. İndi burada ortaya qəşək də bir dənə sual çıxır. Ki, sahabələr harada icma ediblər ki, Əbu Hüreyrənin bu sözü xatalıdır. Yəni, o nəql haradadır? Harada yazır? Belə məşhur sualınız var, ha? Sizin dəlilin nədir? Yəni, dəliliniz nədir ki, sahabələr Əbu Hüreyrəni bu mövzuda xata etdiyini bəyan edir. Əksindən fəqihlər Əbu Hüreyrə radiyallahu anhın bu hərəkətindən hökum ortaya qoyublar. Əgər dediyimiz kimi siz əsl əhlüsünə və cəmat usuluna dönsəydiniz, görəcəydiniz ki, Əbu Hüreyrənin bu hədisindən fəqihlər deyiblər ki, ortaya sual atıblar ki, fərz və nafilə şeylərə ziyadə eləmək olarmı, olmaz mı? Usulçular, fəqihlər bu mövzuda danışıblar. Və hənəfilər, maliklər, maliklər xeyr, hənəfilər, şafilər, həmbəllər deyiblər ki, onlar caizdir. Görürsünüzmü, ümmətin alimləri, ümmətin məzhəbləri bu hədisdən necə dəlil çıxardıblar ki, hansı ki, siz bu hədisi necə deyərlər, insanlara elə çatdırırsınız ki, güya Əbu Hüreyrə burada xata edib. Xeyr, Əbu Hüreyrə orada xata edib. Əslində, Əbu Hüreyrənin radiyallahu anhı o görüşündən fəqihlər usul qaydaları ortaya qoyublar. Əbu Hüreyrənin bu əməli ümmət üçün xeyirli olubdur. Ümmətə xeyirli bir usul gətiribdir. Yenə burada deyirəm, əmimizin burada yəni çox xətalar var, icmalar nəql eləyir orada, nə bilim, görüşlər ortaya qoyur. Hansı ki, bu icmalar, haradadır bu icmalar? Yəni? Bunları haradan gətirirsiniz? Albani müəllimdən mi gətirirsiniz, yoxsa ümmətin haradadır bu icmaları ki, nə bilim, Əbu Hüreyrəyə icma ediblər ki, xata edibdir. Hələ mən bu dərsin 5 dəqiqəsindən danışıram, dərsin tamından danışmıram.
Dərsin tamında bir başda bir şey qeyd etdim ki, müəllim İbn Teymiyənin bu sözünü qəbul edir. Əmimiz İbn Teymiyənin bu sözünü qəbul edir. Lakin sonra deyir ki, İbn Teymiyənin bu kitablarında yoxdur. Amma alimlərin sözünü nəql edir, hansı ki o sözlər də başda da qeyd etmişik ki, o alimlərin o kitabında yoxdur. Onlar da tələbələrin nəql edib. Və lakin qeyd etmək lazımdır ki, bunu qeyd edək ki, biz bu mövzularda İbn Teymiyəni tənqid etmirik. Biz İbn Teymiyəni tənqid etmirik. Sadəcə biz qeyd edirik ki, İbn Teymiyə belə bir hərəkətlər eləyib. Siz ümməti, belə deyim də, ümmətin hər elədiyi əməldən ötürü, yəni özünüzdə bir üsul ortaya qoymuşsunuz, Albani müəllimin üsulunu ortaya qoymuşsunuz və Albani müəllimin fəhmi ilə ümməti bidətlə, dəlalətlə, fisklə və ya başqa-başqa lazımsız şeylərlə ittiham edirsiniz. Və sonda da özünüzü əhlüsünnə və cəmaat görüşü altında insanlara təqdim edirsiniz. Lakin biz qeyd edirik ki, əhlüsünnə və cəmaatın məzhəbləri, haqq məzhəbi 4-dür. Bunlar hənəflər, maliklər, şafilər və həmbəllərdir. Və bu mövzularda danışmalısınız. Mən əmimizin səmimi olduğuna çox inanıram. Əmini çoxdan uşaqlığımdan təqib edirəm. O əmini uşaqlığımdan tanıyıram. Biz əmimizə hər zaman dua edirik ki, inşallah əmimiz bu məzhəblərdən birini təqlid edər və həqiqə əhlüsünnə təbliğatını Azərbaycanda aparar. Lakin əmimiz də görürəm ki, özü də bəzi sələfi, yəni tələbələrini tənqid etsə də, onlara cavabını versə də, amma yenə də Albani müəllimin təbliğatı və onun fəhmi altında qalaraq onun görüşlərini müsəlmanlara çatdırmaq istəyir. Biz isə deyirik ki, Albani müəllim bəli ona hörmət edərik, lakin Albani müəllim bu ümmətin böyük alimlərindən olan yerdə onun sözləri, onun fəhmi, sələf fəhmi adlanmır. Və onun üçün danışarkən, bir söz deyərkən çox diqqətli olmaq lazımdır, çox diqqətli olmaq lazımdır və elmi üsulu, elmi əxlaqı keçmək lazım deyil. Və biz yenə qeyd edirik ki, biz İbn Teymiyyəni bu məsələlərdə tənqid etmirik. Əslində, İbn Teymiyyəni bu məsələlərdə görüşünü xalqa çatdırırıq ki, bu alimin bu görüşləri var. Bu alimin yolunu gedən özünü gün axşama kimi Şeyxülislam İbn Teymiyyə belə dedi, Şeyxülislam İbn Teymiyyə belə dedi, tanıdan şəxslər özləri görürsünüz ki, İbn Teymiyyənin bu nəqillərini ortaya atdığımız zaman artıq xata elədiyini deyirlər. Lakin başqa vaxt bu sözləri işlətmirlər. Başqa vaxt bu sözləri işlətmirlər. Böyük imamlara bu sözlər. Məsələn, İmam Şafiyə rahatca deyirlər, İmam Şafi xata eləyib, içtihad deyib. İmam Şafi xata eləməyibdir, əlhamdə İmam Şafi orada doğru görüşdədir. İmam Şafinin görüşü də haqqdır, digər məzhəblərin görüşü də haqqdır. Və yenə qeyd edirik, dönə-dönə qeyd edirik ki, biz İbn Teymiyəni bu mövzularda tənqid etmirik. Və İbn Teymiyəni tənqid edəsi olsaq, birinci mənim İbn Teymiyəni tənqid edəcək elmim yoxdur. İbn Teymiyəni tənqid etsəm, məşhur alimlərimizin sözləri ilə tənqid edərik və etməyə də qalsa İbn Teymiyəni bu məsələlərdə deyil, dediyimiz kimi bizə xilaf olduğu əqidəvi mövzularda tənqid edərik. Lakin bu mövzularda siz deyirsiniz İbn Teymiyə xata edib, lakin bizə görə xata etməyib. Ona görə inşallah üsula diqqət etmək lazımdır. Yenə deyirəm, bu əmimizin 20 dəqiqəlik dərsini əslində qulaq asıb qeydlər alınsaydı, əmimizin çox xata elədiyi ortaya çıxardı. Çünki əmimiz biraz fərqli mövzulara gedir. Yəni, mövzunun məğzini dəyişərək biz başqa mövzudan danışırıq, əmimiz başqa mövzudan danışır. Çünki əmimiz ilk şeylərində deyirdi ki, nə bilim, biz bunu səhv tərcümə eləmişik, belə bir şey yoxdur. Sonra görünür ki, özü axtarıb, həqiqətən elə bir şey olduğunu tapıb. Sonra da xata elədiyini deyir və bizə onun üzərindən o söhbəti başqa yerə çəkməkdən ötürü rəddiyə verir. Biz də əmimizə nəsihət edirik ki, gözəl əmimiz, inşallah bu mövzulara çox da girməyə ehtiyac yoxdur. İbn Teymiyyə deyib, bəli deyib, sizə görə xata edib, lakin bizə görə xata etməyib. Və inşallah bu dərslərimizin davamı gələcək. Böyük ehtimal bir müddət sonra sizin insanlara anlattığınız bu fəhm olan, Albani fəhmi olan, Albani müəllimin fəhmi olan sələf anlayışı haqqında bəzi tənqidlərimiz olacaq. Və yenə qeyd edirik, biz əlhamdülillə sizi müsəlman qardaşımız olaraq qəbul edirik. Siz bizim müsəlman qardaşlarımızsınız. Bizim sizdə heç bir qəsdi qərazlığımız yoxdur, heç bir düşmənçiliyimiz yoxdur. Heç kimi biz heç zaman təhqir etməmişik. Siz də əlhamdülillə bizim müsəlman qardaşımızsınız. Lakin bizim bir məqsədimiz və yolumuz var. Həqiqi əhl-i sünnə və cəmaat kimdir?
onu insanlara çatdırmaqdır. Həqiqi əhl-i sünnə vəl cəmaatın yolu 4 məzhəbin yoludur. Kim bu yoldan kənara çıxarsa, əhl-i sünnə vəl cəmaatın cığırından kənara çıxaraq müasir zehniyyətin və müasir cəriyanların qurbanı olacaqdır. Vəlhamdülilləhi, Rabbil aləmin.